Astarada baş veren qəzada bir ailənin 3 üzvü yanaraq ölüb. Dəhşətli qəza axşam saatlarında Ələt Astara İran sərhəd avtomobil yolunun 201-ci kilometrində Astara rayonunun Ərçivan kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Astara rayonunun Şiyəkəran kənd sakini 31 yaşlı Mirzəmməd Əliyevin idarə etdiyi BMW markalı 99SZ632 dövlət qeydiyyat nömrə nişanlı avtomobil hərəkətdə olarkən idarə etməni itirərək yol kənarında hərəkətsiz dayanan Rusiya vətəndaşı 56 yaşlı Maqamed Abdullaşa məxsus DAF markalı iri tonajlı yük avtomobili ilə toqquşub. Zərbənin təsirindən BMW markalı minik avtomobili alışaraq yanıb. Qəza nəticəsində sürücü Mirzəmməd Əliyev, onun həyat yoldaşı 22 yaşlı Fərqanə Əliyeva və onların 3 yaşlı qızı Gülxanım Mirzəmməd qızı Əliyeva avtomobildə yanaraq ölüblər. Biz bir yerdə un aparırıq. Maşın Rusiya qeydiyyatındadır, amma Dağıstanlıyıq. Biz bu yolu həmişə gedib gəlirik. Böyük maşın yolun kənarında dayanmışdı. Bu xırda maşın yolda idarə etməni itirmişdi. Hətta yoldan keçən piyadanı vuracaqdı. Gəlib arxadan bu maşına dəydi. Maşın çox böyük sürətlə gəlirdi. Gah sağa, gah da sola verirdi. Bir sözlə kontrolü itirmişdi. Bu maşın mənim maşınımın arxasında idi. Dağıstana un aparıram. Mən yatmışdım kabinada. Gördüm maşının arxasında möhkəm bir zərbə dəydi. Maşının qapısını açıb baxdım, maşının arxası yanırdı. Maşından dərhal düşdüm, gəldim gördüm bir maşın yanır. İçində də adamlar. Qapını açmaq istədim, qapı kilidli idi. Bir daş götürüb şüşəni sındırdım. Çalışdıq ki, kimisə xilas edək, amma alınmadı. Artıq gec idi. Dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Astara rayon yanğından mühafizə xidmətinin 2 yanğın söndürən avtomobili və canlı qüvvəsi, Fövqəladə Hallar Nazirliyinin Cənub Regional Mərkəzinin xilas etmə qurumun 2 briqadası cəlb olunub. Yanan avtomobil söndürülüb. Meyitlər xilas edicilərin köməyi ilə nəqliyyat vasitəsindən çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır. Könül Kazımova, İlqar Mustafayev bugün informasiya proqramı üçün.